Geri dönmek isterdim o köhne həyətə. Tozlu küçələrə, sınıq yelləncəyə. Hər addımım o illərin qoxusunu çəkir içimə. 90'ların usaqları idik, saf idik, tək idik. Amma bərk idi yaşımıza. Bir cibimiz vardı boş, amma ürəyimizdə paylanmış min arzunun nodu dolaşırdı. Bir çörək, evdə anamın səsi, hər tikənin içində məhəbbət, biraz da səssiz kədər yatırdı. Pəncərəmizin önündə sarı lampanın zəif işığı. Gecələr qaranlıq idi, amma xəyallarımız çox işıqlı. Televizor qarışıb səs verəndə gülürdük. O gülüşlər kimi bugün üzümüz gülmür. Daha o televizorun da səsi gəlmir. O vaxt televizorlar yekə insansı kiçi idi. İndi insansır böyük televizorlar keçilib. Atının ayaq səsi gələndə rahatlırdı ürəyim. O yorğun nəfəsin altında bütün evi sinirdi. Anamın əllərində bişən yeməklər dünyanın bahalı nemətindən gözəl idi. Yollar çuçurlu, küçələr səssiz idi. Amma biz o sükutun içində böyüyən gülüşün qiymətini bilərdik. Bir oyuncağa baxıb xəyal quran gözlərimiz arzudan başqa bir şey bilməzdi. İndi böyümüşük, yollar ayrılıb, hər kəs öz taleyinin içində başqa bir hekayə yazıb. Amma içimizdəki o uşaq hələ də 90'larda qalıb. Bəzən gözlərim dolur, səbəbi yoxdur. Sadəcə xatırlayıram. Bir çörək qoxusuna tam arzı qalıram. Həyat bəlkə daha yaxşıdır indi. Amma o illərin içimizdə yaşayan məsumluğu heç vaxt geri gəlmir. O illər yoxdur, biz böyüdük, küçələr dəyişdi. Divarlar boyandı, həyətlər boşaldı, xatirələr qaldı. Gedən ömür oldu, zaman dayandı. Küçələr bir kişi kimi bizi böyütdü. Ömür yolun yaraladıq, artıq böyüdük. Az şeylə xoşbəxt olmağı bacaran son nəsil bizi.